Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndində özünü məşğulluq proqramı çərçivəsində 25 sakinin ailə təsərrüfatları qurulub. Əsasən heyvandarlıq üzrə yaradılan təsərrüfatlar məşğulluğun artırılmasına, həmçinin ərazidə kiçik sahibkarlığın genişlənməsinə imkan yaradıb. Proqramdan yararlanan kənd sakini Aynura xanım deyir ki, hazırda ailəsinin dolanışığını təmin edə bilir. Bizim çox ehtiyaclarımız ödəyirik. Yəni, sağıram, pendir, yağ, qatıq, hər bir şey, yəni, öz ehtiyaclarımızı ödəyirik. Elnur Həsənov da özünü məşğulluq proqramından yararlanan kənd sakinlərindən biridir. Ona 2016-cı ildə məşğulluq xidməti tərəfindən dolanışığını təmin etmək üçün 20 baş qoyun verilib. İl yarım ərzində, 2 il ərzində biz o 20 baş heyvanı gətirdik, 60 başa, 70 başa çatdırdıq. Quzusundan da istifadə edirik, ətindən də istifadə edirik, yunundan da istifadə edirik. Belə də yaxşıdır. Füzuli rayonunda isə son bir ildə 250-yə yaxın şəxsə proqram çərçivəsində mal və materiallar formasında aktivlər verilib və onların kiçik biznesə çıxışına şərait yaradılıb. Füzuli rayonuna gəldiyimiz zaman proqrama cəlb olunanlara aktivlərin təqdim edilməsi prosesini izlədik. Ümumi sahəsi 200 kvadrat metrə yaxın istixana rayon sakini Xaləddin İsmayılova təhvil verildi. Mən işsiz idim, məsğulluğa yaxınlaşdım, ərizə yazdım və gəldilər, baxdılar, şəklini çəkdilər və müsbət rəy verdilər. Bir ay keçməyib ki, gətdilər, parkı yerini qoydular, istixanası ilə bir yerdə, 28 metr uzunluğunda, 8 metr enində. Bizim indi fikrimiz var ki, burada yaxşı pomidor, xiyar və başqa sahələrdə əkəcəyik, bizərəcəyik, hər şey, kartof, soğan. Dövlət Məşğulluq Xidmətinin mətbuat katibi Əsmər Nəcməddin qızı bildirdi ki, 2019-cu ildə Füzuli rayonundan olan 691 nəfər münasib işlərlə təmin olunub, 241 nəfər isə özünü məşğulluq proqramına cəlb olunub. Eyni zamanda 2019-cu il ərzində Cəbrayıl rayonundan olan 202 nəfər münasib işlərlə təmin olunub və 175 nəfər isə özünü məşğulluq proqramına cəlb olunub. İşlər yekunlaşmır, bundan sonra da proqramın icrası davam etdirilir və hətta özünü məşğulluq proqramının əhatə dairəsi 2020-ci ildə daha da genişləndiriləcək, beynəlxalq təşkilatlarla əməkdaşlıqlar həyata keçiriləcək və proqrama cəlb olunan vətəndaşların sayı artacaq. Bu isə o deməkdir ki, daha çox vətəndaş öz fərdi təsərrüfatlarını yarada biləcək, ailələrinə bir qazanc əldə edə biləcəklər və məşğulluğu təmin olunacaq. Məlumat üçün bildirək ki, özünü məşğulluq proqramından yararlanmaq istəyən vətəndaşlar yaşadıkları rayon üzrə fəaliyyət göstərən məşğulluq mərkəzlərinə müraciət etməlidirlər.